Hər vaxtınız xeyir olsun əzizən vətənlər. Bəziləriniz elə düşünürsünüz ki, Azərbaycanda güclü rejim mövcuddur. Amma həyasız, abırsız, dinsiz, imamsız, haramzadələrdən ibarət bir rejimlə biz üz-üzəyik. Əzizən vətənlər, İlham Əliyev yenə də öz yalancı amplasındadır. İtaliyanın mətbuat orqanının müsahibəsində deyir ki, mən hakimiyyətə gəlməmişdən qabaq sahibkar olmuşam. Yəni, mənim artıq küllü miqdarda pulum olub. Sonradan onu ötürmüşəm öz ailəmə. Yəni, Avropanın bəzi ölkələrində, xaricdə bunu itə pişiyə ötürürlər. Amma bizdə ailəsini ötürürlər. Bu adam hələ də anlamır ki, Avropada o insanlar ki, onu heyvanların müdafiəsi üçün ayırır. Kimsəsiz insanlar üçün ayırır. Qocalar evinə ayırır həmin pulları. Qırmızı xat cəmiyyətinə ayırır. Yəni, həmin insan ölənə yaxın deyir ki, mən bu pulları xalqdan qazanmışam və xalqıma da qaytarıram. Bunu bu anlama gəlir. Amma İlham Əliyev deyir ki, mən öz ailəmə vermişəm. Gəlin görək, bunun ümumiyyətlə hakimiyyətə gəlməmişdən qabaq nə kimi biznes olub. Bəziləri deyir ki, bu adam sinka soska satırmış. Bəziləri deyir, nə bilim, alt paltarları, corab satırmış. Bəziləri deyir, qurtqa satırmış. Heç bilinmir ki, ümumiyyətlə İlham Əliyev nə işlə məşğul olub, nə sahibkar olub. Əlbəttə ki, İlham Əliyev yarıtmaz bir sahibkar olub. İlham Əliyev qumarbaz olub. Burdan qazanıb, burdan qumarda ucuzub pullarını. Onun nə imkanı, nə var dövləti olub axı. Bir də ki, atası hakimiyyətə gələndə bunların heç evi eşiyi olmayıb. Gəlib əmisi, yəni Cəlal Əliyevin evində qalırmış atası. Axır anası da ki, blokda yatırmış. Düz demirəm, deyin ki, düz demirsiniz. Bunların nə var dövləti olub ki? Bir də ki, İlham Əliyev hakimiyyətə gəlməmişdən qabaq, yəni prezident olmamışdan qabaq Azərbaycanın Neft Nazirliyində işləyib. Yəni, vitse-prezident olub, nazir mavini olub, Natiq Əliyevin mavini olub bu adam, deputat olub. Ümumiyyətlə, belə bir vəzifə tutan adam bizneslən məşğul olmamalı idi. Yəni, bu, Azərbaycan qanunlarına görə cinayətdir. Ondan qabaqçı da dedim ki, Moskvada yaşayanda da nə biznes olub axı bunu? Olmayıb. Baxın, 700 milyonluq, yəni bizim pulla milyarddan çox pul edir. 17 dən mülkanə alıb, mülklər alıb bu İngiltərədə. Öz övladları üçün hansı pulla? Oğurluq pullarla. İlham Əliyev şəffaflıqdan danışır. Nə şəffaflıq? Əgər sən şəffaflıqdan danışırsansa, şəffaflığı xoşlayırsansa, niyə görə neftdən gələn gəlirlər şəffaf deyil? Qazdan gələn gəlirlər şəffaf deyil. Niyə görə vergilər haqqında deklarasiyanı, yəni gəlirlər haqqında deklarasiyanı sən qəbul etdirmirsən Milli Məclisdə? Sizə sərf eləmir. Çünki səndə, sənin məmurların da hamısı quldur, olcaq, yaramaz adamlardır. Bu xalqı soyub talan edirlər. Normal ölkələrdə ildə bir dəfə hər vətəndaş gəlirlər haqqında deklarasiyanı hökumətə təqdim edir. Nə qədər pul qazanıb, nə qədər vergi ödəyib. Azərbaycanda isə bu yoxdur. Məmurlar istədikləri halda 100 minlik, 150 minlik, 1 milyonluq, 2 milyonluq ev alırlar, keçirdirlər öz qohum əqrəbələrinin adına ki, yəni mənimdir. Həmin o qohum əqrəbələrinin adına keçirdilənlərdən də soruşmaq lazımdır ki, axı bu pullar həmin qohum əqrəbələrinizdə hardandır? Yəni, gəlirlər haqqında deklarasiya olsaydı, bu qədər oğurluq olmazdı. İlham Əliyev bunu etmir, şəffaflıqdan danışır. İlham Əliyev və onun məmurları təpədən dırnağa kimi cinayətə bulaşıblar. Azərbaycan xalqını talan edirlər. Offshore zonalarda özlərinə biznes açıb, bütün pulları ora köçürdürlər. Yəni, bu sadə bir üslubdur. Şirkət açmasan, sənin şirkətin olmasan, xaricdə sən nə ev ala bilərsən, nə də hansısa bir biznes qura bilərsən. Offshore zonalarda şirkətlər açırlar, həmin şirkətlərin hesabından pulları getirib, görə ki, bunların şirkətləri var. Evlər alırlar, mülklər alırlar, hansısa bir biznes sahəsinə qoyurlar. Yəni, beləncik,
bütün Azərbaycanın pulunu talan edirlər. Nə demək olar? Haramız olsun. Burnunuzdan gəlsin. Və geç tez də gələcək. Buna əmin ola bilərsiniz. Salamat qalın.